3 otaqlı evimiz hardasa sot yarıma yaxın həyəti ilə birgə bir maşın, iki maşın rahatlıqla daxil ola bilər. Evimiz qəsəbə binə Saxoz ərazisində yerləşir. Ülvi yolunda məktəbə bağçaya yaxın bir ərazidədir. 46 min manata satışa çıxıb. Gördüyünüz kimi evimizin darvazası birbaşa məhəlləsinə baxır. Evimiz 6 daş kürsülü koridor sistemlidir, təmirli. Gördüyünüz kimi daxil olarkən belə bir koridor qarşılayır bizi. Sol tərəfdə evimizin mətbəx hissəsi. Burada evimizin bir yataq otağıdır. Sanitar qovşağımız bir yerdə. Burada da evimizin ikinci bir yataq otağı, kombi xətləri çəkilib. Burada da belə bir qonaq otağımız var. Genişdir, normaldır. Qiymət 46 min nəzərinizə çatdıraq. Real alıcı ilə danışıb razılaşmaq mümkündür. Əlavə məlumat üçün əlaqə də saxlaya bilərsiniz.